Salam izleyiciler. Bu videoda qəbula çox düşən sualların izahını edəcəm. Yəni bu tip bir neçə video paylaşmışam sizinlə. Onu da qeyd edim ki, burada köhnə ilin, yəni təkrar-təkrar qəbula düşən suallardır. Həmçinin bir ədəd də situasiya sualı olacaq. Əvvəldən izah elədiyim sınaqları da açıqlamada yerləşdirəcəm. İstəsəz onları da izləyə bilərsiniz. İlk sual difraksiya qəfəsinə aiddir. Bu sual birinci imtahana düşməmişdi. Yəni böyük ehtimal ikinci imtahana 25, 21 olacaq imtahana düşəcək. Bu sualda deyir ki, şəkildə difraksiya qəfəsinin spektrində ikinci tərtib, buna diqqət edin. Maksimum üçün meyl bucağının difraksiya qəfəsinin deməli sinusunun qəfəs üzərinə düşən monoxromatik şüaların dalğa uzunluğunun asılığı verilmişdir. Difraksiya qəfəsinin periyodunu tapın. Bunu həll eləmək üçün qəfəsin düsturunu yazırıq. D sinus fi bərabərdir, kavrulsun, lambdadır. Biz bu düsturdan D'ni tapanda D bərabərdir. K lambda bölünsün sinüs fi. K'sı 2'dir. Çünkü ikinci tertip deyir. 2 vurulsun. Lambdanı yazırıq. 400 nanometr. 400 vurak 10 üstü mənfi 9. Sinüs da 0 tam %4'dür. Burada 400'ü %4'e bölende burada düşür 10 üstü 4, yani 10.000. 2 vurak 10.000 vurak 10 üstü mənfi 9. Bunu da yazabiliriz. Demeli 20 vurak 10 üstü mənfi 6, yani 20 mikrometr. Difraksiya qəfəsinin periyodu 20 mikrometre beraberdir. Yani 20 vurak 10 üstü mənfi 6'dır. Düstur olarak D sinüsü beraberdir kalyamdan işlettik. Buradan D difraksiya qəfəsinin periyodu, sinüsü meyil bucağı, K tertip, yani say, mesela burada ikinci tertip dediğine göre K'nı 2 götürdük, lambda da dalga uzunluğu. Bu düsturda bazen D'nin yerine L bölü N yazılır. Yani uzunluq bölü bölgülərin sayı. Yine eyni şey olacak. Ya da ki lambdanın yerine S vur T, ya da ki S bölünsün nü. Əvəzləmək olar. Yine qeyd edirəm ki, bu tip bir sual difraksiya qəfəsinə aid olan bir sualın qəbula düşmə ehtimalı çoxdur. İkinci sual. Cismin sürətinin proyeksiyasının zaman elastik qrafiğine əsasən 6 saniyədə getdiyi yolu hesablayın. Buradakı yolu tapmaq üçün fiqurun sayısını tapmalıyıq. Yəni qrafiklə zaman oxu arasında fiqurun sayısı 2 dənə üç bucaq var burada. Yuxarıdakı üç bucağın sayısını tapanda 12 vurak 4 bölünsün 2. Buradan 48 2'ye bölürük. 24 metre yukarıda gedib. Aşağıda ise 6 vurulsun 2 bölünsün 2. 6 metre de aşağıda. 2'ni 6'dan 4 çıxaraq tapdı. Deməli, ümumi yolu tapanda L bərabərdir. 24 üstə gəl 6 cavab olur 30 metre. 24 metre x oxu istiqamətində 6 metre x oxunun ikisinə gedib. Getdiyi yol 30 metre bərabərdir. Əgər yer dəyişmə desəydi, çıxardıq. 24-dən 6-sını çıxardıq. 55. Xarici təzyiqin hansı qiymətində suyun qaynama temperaturu daha yüksək olar? Ümumiyyətlə, qaynama temperaturu təzyiq artdıqca artır. Ona görə də hansında təzyiq daha çoxdursa, orada qaynama temperaturu da daha yüksək olacaq. Cavab 160 kilopaskaldır. Dıbəndir. 56. Verilmiş kütləli ideal qaz bir halından iki halına keçir. Hansı mülahizələr doğrudur? Burada deməli qırıq-qırıq xətlərlə verilən izotermikdirsə, deməli 1-2 halı adiabatdır. Adiabat sıxılmadır. Adiabat sıxılmada daxili enerji azalır, yanlışdır. Çünki bütün kəmiyyətlər artacaq, daxili enerji dəyişmir. Bu da yanlışdır. Burada daxil enerji artar. C variantı. Təzyiq dəyişmir. Yanlışdır. Həcm dəyişmir. Yanlışdır. Qrafikdən görürük ki, təzyiq azalır, həcm artır. Adiabat sıxılmada həm daxil enerji, həm temperatur, həm təzyiq hamısı artır. Həmçinin orta kvadratik sürət və orta kinetik enerji də artır. Çünki adiabatik sıxılmada temperatur artır. Yəni sistem qızır. 27.
Hansı kürət dayanıklı tərazılıqdadır? Dayanıklı tərazılıq odur ki, tərazılıqdan çıxaranda əvvəlki vəziyyətinə qayıdacaq. Bu da C variantıdır. Məsələn, A dayanıqsızdır, B dayanıqsız, D dayanıqsız, Y də fərqsiz tərazılıqdır. 65. Cərəyan naqili maqnit sayəsində elektrona təsir edən Lorentz qüvvəsinin istiqamətini göstərir. Bu tip sualları həll eləmək üçün öncə biz cərəyanın naqili maqnit sayəsini tapmalıyıq. Bunu sağ yivli burğu qaydası ilə tapırıq. Yəni cərəyan sağ tərəfədir. Naqili tuturuq sağ əlimizdə. 4 barmaq yuxarı daxil olduğu üçün yuxarı x-dərdir, aşağı nöqtədir. İndi elektrona təsir edən qüvvəni tapanda, yəni elektron aşağı gəlir, biz 4 barmağı yuxarı tutacağıq. Sol əlin üstünü tuturuq şəkilə tərəf. 4 barmağı hərəkətin əksinə tuturuq. Baş barmaq düşür sol tərəfə. Deməli, elektrona təsir edən qüvvə sola doğru yönəlir. Y variantı. Yenə qeyd edirəm. Öncə cərəyanın naqil, yəni belə bir cərəyanın naqil verir bizə. Bunun maqnit sayəsini tapanda sağ yivli burğu qaydasına görə yuxarı hissəsi x-dir, aşağı hissə nöqtələr. Sonra elektronu bu x-lər olan sahəyə göndərmişik aşağı istiqamətdə. Sol əl qaydasına görə əlimizin üstün tuturuq şəkilə tərəf. Üzr istəyirəm, burada istiqaməti yanlış tapmışıq. Deməli, sol əl qaydasına görə əlimizin üstün tuturuq şəkilə tərəf. 4 barmağı tuturuq V-nin əksinə. Yəni sol əldə 4 barmağı tuturuq V-nin əksinə yuxarı. Belə tutanda baş barmaq düşəcək sol tərəfə. Lorentz qüvvəsi də soladır. Əgər müsbət zərrəcik olsaydı, elə olduğu kimi aşağı tutardı, düşərdi sağ tərəfə. Məsələn, qüvvə təsir etmir, yanlışdır. Qüvvə hərəkət istiqamətində ya da əksinə ola bilməz, ona görə aynı anda D də ola bilməz. Cavab ya B ya da Y variantıdır. Biz 4 barmağı yuxarı tutduğumuza görə, yəni mənfi olduğuna görə qüvvə düşür sol tərəfə. 8 sualı var. Metr vurak, kulon vurak, Tesla bölünsün, Newton hansı fiziki kəmiyyətə uyğundur? Biz bunun deməli açılışına gətirə bilərik. Burada belə edək. Metri olduğu kimi saxlayaq. Kulonun yerinə amper vurak, saniyə. Tesla'nın yerinə Newton bölünsün, amper vurak, metr. Buradan amperlər gedir. Bir dənə də Newton var burada. Bu Tesla'nın yerinə yazılıb. Tesla bərabərdir Newton bölə amper vurak metrdir. Newtonla Newton da gedir. Metrlər də gedəndə qalır saniyə. Saniyə də periodun vahidinə uyğundur. Zaman ya da ABM. Cisim toplayıcı linzada iki dəfə böyüdülmüş həqiqi xəyalı alınır. Cisimlə xəyal arasında məsafə, cisimlə linz arasında məsafənin nisbətini hesablayın. İki dəfə böyüdülmüş xəyal alınırsa, buradan F bərabərdir, 2D-dir. Çünki linzanın böyütməsini tapanda, deməli, G bərabərdir, F bölünsün, D-dir. Əgər bu 2-dirsə, F bərabərdir, 2D-dir. Bizə deyir cisimlə xəyal arasındakı məsafə. Cisimlə xəyal arasında məsafə F üstə gəldi, bu bərabərdir 3D-yə bölünsün. Cisimlə linz arasındakı məsafə bölünsün D. Bu nisbət də bizə verir 3. Yəni cisimlə xəyal arasında məsafəni tapanda xəyal məsafəsi ilə cisim məsafəsini topladım. Bu verdi 3D. Cisimlə linz arasındakı məsafə isə D-dir. 3D-ni D-yə böldük, cavab oldu 3. Bunda qəbula düşmə ehtimalı var. 51. Maddi nöqtə radiusu 60 cm olan çevrə üzrə 0,5 saniyə tezliklə, saniyə sürəti tezliklə bərabər sürətlərə gedir. 10 saniyə ərzində nöqtənin getdiyi yolu hesablayın. Biz burada öncə V-ni tapsaq. V bərabərdir 2 pi R n-dir. Kəmiyyətləri yerinə yazırıq. 2 vuraq 3. R-in yerinə radiusu 60 cm 0,6. Bu da 0,5. 0,5-dən 2 getdi. 0,6-nı 3-ə vurduq. Cavab oldu 1,8. Sürəti 1,8-dir. L də bərabərdir VT düsturuna 1,8 vurulsun
10 cavab olur 18 metr C variantı. Öncə 2πr n-dən xətti sürətini tapdıq, sonra zamana vuraraq getdiyi yolu hesabladıq. 47. Bir cins maye daxilində R radiusda kürəyə təsir edən Arximet qüvvəsi F olarsa, R bölü 2-yə təsir edən Arximet qüvvəsi nəyə bərabərdir? Öncə Arximet qüvvəsinin düsturunu yazırıq. Deməli, F Arximet bərabərdir. Rho maye vecisim J. Yəni, Arximet qüvvəsi həcmlə düz mütənasibdir. Kürənin də həcm düsturunu yazsaq, V kürə bərabərdir. 3-də 4 PR kubu. Radiusdan kubik asılıdır. Radius 2 dəfə azalırsa, həcm 8 dəfə azalır. Yəni, V1, V2-dirsə, V2 bərabərdir. V bölünsün 8-dir. O zaman, Arximet qüvvəsi də 8 dəfə azalır. Yəni, kürənin radiusu 2 dəfə az olduğu üçün həcmi 8 dəfə azdır. Daxilində olduğuna görə Arximet Rho maye vecisim C-dir. Həcm 8 dəfə azdırsa, Arximet qüvvəsi də 8 dəfə az olar. 49. Hansı qurğu yanacağın daxil enerjisi mexaniki enerji çevirir? Məsələn, transformator deyil, bu daxil yanma mühərrikidir. Fotoelementdə işıq enerjisini elektrikə çevirir. Elektron şüa borcusu da nazik elektron selin işıq siqnalına çevirir. Transistorda elektromagnet rəqslərin gücləndirir. Amma yanacağın daxil enerjisi mexaniki enerjiyə çevirən daxili yanma mühərrikidir. Ya da məsələn buxar turbini və yaxud da başqa digər istilik mühərriklərində misal göstərmək olar. 57. Hansı proses verilmiş ideal qazın izobar soyumasına uyğundur? İzobar prosesdə P bərabərdir, konusdur. Təzyiq sabitdirsə VT-dən düz asılıdır. Soyuma dediyinə görə cavab 1 aldı. Bu bəndi. Çünki izobar olanda VT-dən düz asılı olur. Mendeleyev Klaperon'dan BB bərabərdir. Nüyer T-dən biz V-ni tapsaq, Nüyer T bölünsün P-di. Yəni VT-dən düz asılıdır. Əgər soyuma deyirsə, deməli həcmdə, temperaturda ikisi də azalmalıdır. Buna da uyğun olan 1 aldı. 56. Təzyiq hansı cihazla ölçülür? Təzyiq manometrlə ölçülür. Buradakı cihazlardan psixrometr nisbi rütubəti təyin etmək üçün istifadə olunur. Aerometr cisimlərin sıxlığını təyin etmək üçün təyin edilir. Daha doğrusu, mayelərin sıxlığını təyin etmək üçün istifadə olunur. Termometr temperatur ölçür, dinamometr də qüvvəni ölçür. 30. Sabit temperaturda, bu hissə diqqət edin, doymuş su buxarın həcmin 3 dəfə azaldıqda onun sıxlığı necə dəyişər? Dəyişməz. Çünki doymuş buxarın temperatur sabitdirsə, sıxlığı, təzyiqi, konsentrasiyası həcmdən asılı deyil. Həcmin artırsaq da, azaltsaq da onun sıxlığı, təzyiqi və konsentrasiyası dəyişməz. Çünki doymuş buxardır. 23. Vakum diodunda anoda çatan elektronların kinetik enerjisinin anod katod arasında gərginlikdən asılı qrafik hansıdır? Buradan Y kinetik düsturunu yazsaq, Y kinetik bərabərdir, Y U-dur. Baxırıq ki, gərginlikdən düz asılıdır. Yəni, cavab Y variantıdır. Əgər sürəti desəkdir, kök 6 düzdür. Çünki mv kvadratı bölü 2-ni EU-ya bərabərləşdirərdik. 18. Bu, həmçinin dimin sınağına düşən sualı, yəni təkrar-təkrar düşən suallardandır. Eyni müqamətə malik olan 4 naqil sxemdə göstərildiyi kimi dövrəyə qoşulmuşdur. Voltmetrlərin göstərişində hansı münasibət doğrudur? Öncə bu hissədə müqamət tapırıq. Burada müqamət 2 R-dir. Buradakı müqamət tapırıq. Burada isə müqamət R bölünsün 2-dir. U bərabərdir IR düsturuna görə. U1 bərabərdir I vurulsun 2R. U2 bərabərdir I vurulsun R bölünsün 2. Yəni 1 2-dən 4 dəfə çoxdur. U1 bərabərdir 4 U2-yə. Birinci hissədə müqamət ikincidən 4 dəfə çox olduğu üçün gərginlik də 4 dəfə çoxdur. Çünki birincidə ardıcıldır. R-lə R-i topladıq 2R. İkincidə paraleldir. R-i 2-yə böldük. Ya da birincidə 2-yə vurmuşduq. R bölə 2-dir. Müqamət 4 dəfə azdırsa, ikincidə gərginlik də 4 dəfə az olacaq. 49. Hansı fəzlər doğrudur? Enerjisi 3.5 elektron volt olan fotonun təsiri ilə sezyum fotoeffekt müşahidə olunur. Doğrudur. Çünki fotoeffektin olması üçün Y foton böyük bərabərdir, A çıxış olmalıdır. Yəni, çıxış işindən böyük bərabər olmalıdır.
Platində müşahidə olunur yanlış, çünki platində çıxışı daha çoxdur, elektron qopa bilməz. Sinkdə müşahidə olunmur, bu doğrudur. Sink 4.2-dir, böyükdür və burada olunmaz. Kaliumdə müşahidə olunmur, yanlışdır. Kalium kiçik olduğuna görə fotoeffekt olur. Yəni bu şərti ödəyəndə fotoeffekt olur. Əgər A çıxış böyükdür, Y foton olarsa fotoeffekt olmur. Cavab 1 və 3-dür. Bir cins magnet sahəsində yerləşən və aktiv hissəsinin uzunluğu 10 cm, naqilə cərəyində 3 amperdir. Naqil induksiya xətlərinə perpendikulyar istiqamətdə 20 cm geri dəyişmə edərkən sahənin gördüyü iş 1.2 mC olsa, induksiyanı hesablayın. Amper qüvvəsinin iş indüstrisini yazsaq, bu IBL vurulsun S-dir. Biz buradan B-ni tapanda A bölünsün, I, L vurar S. Kəmiyyətləri yerinə yazırıq. İş 1.2 mC oldu. Çevirmə eləmirəm, çünki cavab milli iləndir. 1.2 bölünsün. Cəryan şiddəti 3 amper. Uzunluq 0.1. Və yer dəyişmə 0.2. Buradan 1.2-ni 0.1-ə böləndə bu verir 12. 12-ni 0.2-ə böləndə bu verir deməli 60. 60-ı da 3-ə böləndə 20. İnduksiyası 20 millitesla'ya bərabərdir. Ya da belə edə bilərik, 0.1-i 0.2-ə vuranda bu elədi 0.2, 2-ni 3-ə vuranda verir 0.6, 1.2-ni də 6-ya böləndə bu 120 bölünsün 6 deməkdir, cavab olur 20. Alfa hissəci intensivlik vektorunun əksi istiqamətində bir cins elektrik sahəsinə 20 volt potensiallar fərqi keçdikdən sonra potensial enerjisi necə dəyişir? Öncə buranın müsbət, buranın mənfi olduğunu bilirik. Alfa hissəci burada yavaşlayan hərəkət edir, yəni müsbətə doğru gedir, ona görə yavaşlayır. Yavaşlayanda potensial enerji artacaq. Və bilirik ki, A bərabərdir, Q vuraq, Fi1-Fi2-dir. Alfa helium atomudur, yəni Q alfa bərabərdir 2Y-dir. Ona görə yazırıq 2Y vurulsun 20, 40 elektron volt. Sahənin gördüyü iş 40 elektron voltdur. Ona görə potensial enerji 40 elektron volt artar. Əgər kinetik enerji soruşsaydı 40 elektron volt azalar. İş mənfi olduğu üçün, yəni bu yavaşlayır. Yavaşlayan hərəkətdə də iş mənfi olduğu üçün kinetik azalır, potensial artır. Dəyişməzi azalır, azalar cavablarını götürmürük. Sadəcə yükü 2Y olduğuna görə 20-ni 2-yə vuranda 40 elektron volt potensial enerjisi artdı. 30. Radioaktiv elementin yarım parçalanma periodu 5 ildir. Neçə ildən sonra aktivlik 4 dəfə azalar? Biz bunu bu şəkildə yaza bilərik. N bərabərdir, N 0 vurulsun, 2 üstü mənfi, T bölünsün 5 bərabərdir, N 0 bölünsün 4-ə. 4 dəfə azalır. İki tərəfdən N 0-a aparanda 2 üstü mənfi, T böl 5 bərabərdir, 2 üstü mənfi 2-yə. 4-də 1-in əvəzinə yazdıq. Buradan alırıq ki, T bölünsün 5 bərabərdir, 2, T bərabərdir 10. Deməli, 10 ilə 4 dəfə azalar. Çünki 5 ildə 2 dəfə azalırsa, 2 mislində də 4 dəfə azalacaq. 2-nin qüvvətləri şəkildə gedir. 28. Bir-birinə qarşı hərəkət edən iki cisim mütləq qeyri-elastik toqquşur. İkinci cisimin itirdiyi kinetik enerji nəyə bərabərdir? Öncə toqquşmadan sonraki sürətləri tapırıq. Buradan M1-V1 çıxaq M2-V2 bölək M1 üstə gedən 2-dir. Bu verəcək, deməli 2MV-dən 2MV-ni çıxırıq 0. Toqquşub dayanıblar. Dayanırsa bütün enerjisini itirəcək. İkincinin itirdiyi kinetik enerji y-kinetik 0-2, yəni ikincinin başlanışında kinetik enerjisi bərabərdir M vurulsun V2-nin kvadratı bölü 2. Kəmiyyətləri yerinə yazıram. M vuraq 4V kvadratı bölü 2. Cavab olur 2MV kvadratı. Başlanışda kinetik enerjisi nə qədərdirsə hamısı itirib. Yəni elə ikincinin itirdiyi 2MV kvadratına bərabərdir. Birincinin itirdiyi desəkdir 2M vuraq V kvadrat bölü 2-dir. O da MV kvadrat olacaqdır. Ümumi itirilən enerjini istəsəkdir ikisini toplayacaqdır. 3MV kvadrat olacaqdır. 79. Aşağıya doğru hərəkət edən, burada V-si aşağıdır hər üçündə. Liftdə olan M kütləcisinin çəkilə arasında hansı münasibət doğrudur? Öncə bərabər yeyinləşən. Aşağı yeyinləşirsə P1 bərabərdir M,
J çıxaq A-dır, çünki təcil də aşağıdır. İkinci də bərabər sürətlidir. Burada A bərabərdir 0 olduğuna görə P2 bərabərdir MJ-dir. Üçüncü də yavaşan olduğuna görə təcil yuxarıdır. P3 bərabərdir MJ üstə gəl A-dır. Ümumiyyətcə, təcil aşağı olanda J çıxaq A, yuxarı olanda J üstə gəl A, təcil olmayanda isə MJ-dir. Ona görə 3 böyükdür 2-dən, bu da böyükdür 1-dən. Ən kiçik birincidədir, çünki birincidə M, J çıxaq A-dır. Ən böyük üçüncüdədir, burada M, J üstə gəl A-dır. Biz hərəkət istiqamətinə yox, təcilə baxırıq. Təcil aşağı olanda J çıxaq A, təcil 0 olanda MJ, təcil yuxarı olanda isə J üstə gəl A-dır. 86. Məxsusi harmonik rəqslərin cismin təcilinin proyeksiyasının zamanın asılıq qrafik hansıdır? Burada bu rəqslərdən danışırsa bu qrafik ola bilməz. Ya A-dır, ya C. Məxsusi rəqslər dediyinə görə cavab C variantıdır. Əgər sönən rəqs desəydi götürərdik A variantı. Yəni harmonik qanunla dəyişir. Sinus ya da kosinus qanunu. 96. 10 metr hündürlükdən üfüqə atılmış cisim yerə çatan anda sürəti 15 olmuşdur. Cisimin atılan andakı sürəti neçə metr bölü saniyədir? Bu əslində üfüqə atılmadı, amma biz bunun öncə 10 metrdən düşdüyünə görə yerə çatan anda yerə çatma müddətini tapsaq havanın müqaviməti nəzərə alınmır. Yerə çatan anda sürəti v bərabərdir kök altda vx-in kvadratı üstə gəl vy-in kvadratıdır. 10 metrdən düşüb, yerə çatma müddətin kök altda 2h bölü j ilə tapırıq. Yəni, 2 vuraq 10 bölünsün 10. Bu da verir kök altda 2. Kök altda 2 saniyə yerə çatacaq. Yerə çatan andakı sürətin tapanda v bərabərdir, yəni vy deyirik, jt-yə. Bu da kök altda 2 vuraq 10-a. Bunların kvadratları cəmi bizə 15 verib. Yəni ona görə bu kvadratla belə yaza bilərik. 15-in kvadratı 225 bərabərdir. 10 kökdə 2-nin kvadratı bu verir 200. Üstə gəl Vx-in kvadratına. Buradan Vx-in kvadratı bərabərdir 25-ə. Vx bərabərdir 5. Yəni, atılan anda üfüqə atılan sürəti Vx bərabərdir 5-dir. Yenə qeyd edirəm, bu qəbula düşmür. Belə olanda yerə çatan andakı sürət Vx-dən Vy-in kvadratları cəmidir. Vy-i tapmaq üçün öncə düşmə müddətini tapdıq. Sonra Vy jt ilə kök altda 2 vurulsun 10-dur. Yəni, jt-dən t-nin yerinə kök altda 2 yazdıq. Sonra buradan son sürət 15 kvadratı 225 bərabərdir. 10 kökdə 2-nin kvadratı, yəni 200 üstə gəl Vx-in kvadratına. Bu ifadədən də biz Vx-i tapanda Vx-in kvadratı 25-dir, Vx bərabərdir 5-ə. 21. Cismə təsir edən qüvvə 6 N artırdıqda təcili 3 dəfə artmışdır. Başlanacağında qüvvəni hesablayın. Buradan A'nın düz torun yazırıq. F bölünsün M'dir. Qüvvədən düz asılıdır. Ona görə yazırıq. F2 bölü F1 bərabərdir. A2 bölü A1'ə. Bu da bərabərdir 3. 6 N artıbsa F2 bərabərdir. F1 üstə gəl 6. Əvəzləsək. F1 üstə gəl 6 bölünsün F1 bərabərdir 3. Çarpaz vuranda 3F1 bərabərdir. F1 üstə gəl 6'ya. 2F1 bərabərdir 6. F1 bərabərdir 3 N. Yoxlaya bilərsiniz. 3-ün üstə 6 gəlib 3-ə böləndə verir 3. Əgər bunu həll edə bilməsəz, cavabları yoxlayaraq tapa bilərsiniz. Yəni, hansı kəmiyyətin üzərinə 6 gəlsək, cavablarda hansı cavabın üzərinə 6 gəlib özünə böləndə 3 edir. Bu da yalnız 3 üçün ödənilir. 31. İnduktivlik 80 millihenri olan sarğacdan keçən yükün miqdarı 5D qanunda dəyişir. Maqnit sahəsinin enerjisini tapın. Maqnit sahəsinin enerjisi W maqnit bərabərdir. E, I kvadratı bölünsün 2-dir. Öncə I-ni tapırıq. I bərabərdir. Q iştirikdir. 5T-dən törəmə alırıq. 5. Kəmiyyətləri yerinə yazırıq. L-in yerinə 80 millihenri. Yəni 80 vuraq 10 üstü mənfi 3.
5'in kvadratı 25 bölünsün 2. 82'ye böldük 40, 40'ı 25'e vuranda 1000. 1000'i de 10 üstü menfiçe vurur, cevap olur 1 joule. Önce töreməsini tapdıq ki, I5'dir. Sonra 50 kvadratı bölü 2'dən işi hesabladı. Daha doğrusu magnet sahəsinin enerjisi. Uyğunluğu ya da 22 deyəsəm, uyğunluğu müəyyən edin. Düz xətt üzərindən cismin yer dəyişməsi zamanı elastik qrafik verilmişdir. Deməli, öncə OA hissəsinə baxırıq. OA hissəsində cisim OX oxu istiqamətində bərabər yavaşlayan hərəkət edir. Biri A gedir. Sonra AB hissəsində cisim sükunətdədir. Həm də təcil də sıfıra bərabərdir. C-dir. BC hissəsində isə cisim OX oxunun əksi istiqamətində bərabər yeyinləşən hərəkət edir. Burada D variantı. OA'da X oxu istiqamətində yavaşlayır. AB'də sükunətdə qalır və təcildə sıfırdır. BC'də isə X oxunun əksinə yeyinləşir. Çatdıq. Situasiya sualına. Situasiya sualı biraz keyfiyyətsiz düşüb. Deməli, fotorezistorun elektrik keçiriciliyini tətbiq etmək üçün onu EEG-si 15 volt və daxil müqaməti 2 ohm olan sabit cərəyan mənbəyinə birləşdirdilər. Üzərinə işıq şüası saldılar. Düşən işığın intensivliyi artırdıqda ampermetr və voltmetrin göstərişinin dəyişdiyi müşahidə olundu. İlk sualda soruşur ki, ampermetr və voltmetrin göstərişi necə dəyişir? Uyğun düsturları yazmaqla cavabınızı əsaslandırır. Burada yazırıq ki, bu ilk sualın, yəni mən bura 58 deyim, 58-ci cavabı belə yazırıq. İşığın intensivliyi artdıqda fotorezistorun müqaviməti azalır. Və nəticədə cərəyan şiddəti artır. Ya da belə yaza bilərik, ampermetr artır. U bərabərdir epsilon çıxaq yer düsturuna görə. Voltmetrin göstərişi azalır. Deməli, V azalır. Bu sualın tam olaraq cavabını belə yazdıq. İşığın intensivliyini artıranda fotorezistorun müqaməti azalır. Müqamət azaldığı üçün I bərabərdir. U bölək R düsturunu işlədə bilərsiniz ya da epsilon bölək R plus kiçir. Bu düstura görə müqamət azaldığı üçün cərəyan şiddəti artır. Yəni ampermetrin göstərişi artır. Voltmetrin göstərişi isə U bərabərdir epsilon çıxaq R düsturuna görə voltmetrin göstərişi azalır. Sonraki 59-cu sualda ampermetrin göstərisi 0.5 olduqda fotorezistorun müqavimətini hesablayın. Bunun üçün tam dövrə üçün ohm qanunu yazırıq. Öncə verilənləri yazaq. Epsilon bərabərdir 12 volt. Bir saniyə düz götürək verilənləri. Ya 15. Epsilon 15. Daxili müqavimət 2 ohmdur. I bərabərdir 0.5 amper. R bərabərdir suala. Tam dövrə üçün ohm qanunundan I bərabərdir epsilon bölək R plus kiçir. Biz buradan R-i tapanda R bərabərdir epsilon çıxaq I R bölünsün I. Yəni 15 çıxılsın 2 vuraq 0.5 bölünsün 0.5-ə. 15-dən 1-in çıxırıq 14, 14-ü 0.5-ə bölürük. Cavab olur 28. Deməli, fotorezistorun müqaməti 28 ohma bərabər. Tam dövrə üçün ohm qanunu yazdıq. Sonra 60-cı suala. İşığın intensivliyini dəyişdikdə voltmetrin göstərişi deməli, voltmetrin göstərişi burada tam görünmür. Mən yenə
PDF'e baksam. Deməli 13 voltdur. Voltmetrin göstərişi 13 volt olarsa, ampermetrin göstərişi neçə olar? Biz verilənləri buradan tapdıq. Işığın intensivliyini dəyişdikdə deyir. O zaman 60-cı sual. Onun düsturun yazarı bu bərabərdir. Epsilon çıxılsın IR. Bu düstura görə İ-ni tapanda İ bərabərdir. Epsilon çıxılsın U bölünsün kiçik yerdir. Kəmətləri yerinə yazırıq. 15 çıxılsın 13 bölünsün 0 ondan. Üzr istəyirəm. Kiçik yer 2-dir bölünsün 2. 15-dən 13 çıxırıq 2. 2-ni 2-yə bölürük 1 amper. Deməli, voltmetrin göstərişi 13 volt olanda ampermetrin göstərişi 1 amperə bərabərdir. İlk sualda bu müxtəlif mühitlərə aid olan stasiya sualıdır. İlk sualda yazdıq ki, fotorezistorun üzərinə düşən işığın intensivliyi artdıqda müqaviməti azaldığı üçün cərəyan şiddəti, yəni ampermetrin göstərişi artır. Bu bərabərdir epsilon çıxaq yer düsturuna görə isə voltmetrin göstərişi, yəni gərginlik azalır. İkinci sualda ampermetrin göstərişi 0,5 amper olduqda fotorezistorun müqavimətini hesablayın deyirdi. Düsturda tam dövrə üçün Ohm qanunu yazdıq. Buradan R-i tapdıq. Kəmətləri yerinə yazdıq. Epsilon 15-dir. İ vuraq kiçik yer. Bu da verir 1. 14-ü də 0,5-ə böldük. Verdi 28 Ohm. 60-cı sualda isə işığın intensivliyi dəyişdikdə voltmetrin göstərişi 13 volt olar. Yəni U 13-dür. Ampermetrin göstərişini tapın. Bu düsturdan İ-ni tapanda epsilon çıxaq U bölü R-dir. Kəmətləri yerinə yazdıq. 15'dan 13 çıxdıq. 2, 2-ni də 2-yə böldük. 1 amper. Beləcə bu sınavı da yekunlaşdırdım. Hər birinizə uğurlar arz edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər.